La ilaha illa Allah, la ilaha illa Allah, la ilaha illa Allah. Adamın əqli çəkmiyor, bu dünya biz nəyə Allah'da olur. Evimizin biraz divarının rəngini Allah'mış, biraz rəng vurur, biraz çilir. Maşinimizin rəngini Allah'ın olur. Mən də falan kəsəm gedəm, o döysən, sən o maşını dəmir döysən, sən özü tapkirə kimsən? İnsanı dünyaya məşğul olmaq, fikri zihni dünyaya getmək, heç insanı qoymay, insan bir özünə baxsın, mən kiməm, özün tapa bilmir, özünü itirək. İtirək özü, özü itirməyibsən, hər vəxt gördün Allahın qapısında döysən, bil özü itiribsən. Amma başa düşməyirsən, çağırasan, ey mənim sahibim, məni tap. Bu aləmin sahibi var. Ey mənim sahibim, məni tap. Mən itdim, itmişəm. Nəfsimin içində, dünyanın içində. İtmişəm, vəhmimin içində, xiyalatımın içində. İtmişəm, şəhvət içində. Ey sahibim, məni tap. Bana biri özün tap. Tapbaladır insanı dünya bu cür eləyik. Əmir el-Müminin buyurdu, Əcibtu ləmən yunşid zallətə, fəqəd əzəllə nəfsəhu, fələ yunşiduhə. Əmir el-Müminin buyurdu ki, təəccüb eləyəm o insanı ki, bir şeyi içsə, ona buna xəbər verək ki, mən bir şey itirmişəm, görün. Olan mümkün olan yerdə eylamiyə verirlər, eylam eləyirlər ki, filan kəsin nə itibdir. Fəqəd əzəllə nəfsə bu fələ yunşiduhə, özünü itirib, amma heç kəsə deməyim, mən kiməm, məni tap, mən kiməm. Başa düşmədim, fikirlədim, elə insan odur ki, süfrə başında yemək əsiriyorlar. Çıxa xiyabanda şəhvətinin əsiriyorlar. Qarnının əsiriyorlar, ağzının əsiriyorlar. Bəşəri. Ha, bəşər kimdir? Bilmirik. Bu dünya bizi kiçildib. Bu həqaiqi bir heçdi, biz başa düşmürük ki. Bu həqaiqi bir heç görməlidir.